3, 2, 1. Bir daha salamlayıram hamınızı, əziz uşaqlar. Bizim kitabxanamıza hoş gəlmisiniz. Bildiyimiz kimi biz foyedə Nizami Göşəsi ilə tanış olduq, Nizami Gəncəvinin əsərləri ilə tanış olduq. Eyni zamanda siz öz rəsm əsərlərinizi o sərgidə gördünüz. Və mənim üçün bu günləri çox sevindirici haldır ki, ilin sonuna yaxın hesabatların vaxtında, bütün tədbirlərin yəni yekunlaşdığı bir vaxtda və bizim ilimiz düzdür, il yekunlaşmır, dahi Nizamiyə həsr olunmuş bir tədbirlə sonlanır və biz Nizami günləri keçirdik. Nizami günləri müxtəlif səhvli tədbirlər oldu, bizdə viktorinalar oldu, eyni zamanda rəsim sərgiləri oldu və bir də bu günləri siz gəlmişsiniz Nizami nağılları ilə söz oyunu. Və hansı ki siz Nizami Gəncəvinin əsərlərindən ibarət nağılları, qısa nağılları oxudunuz və bugün gəldiniz və sizə təşəkkür edirəm ki, siz maraqlandınız, Nizami Gəncəvinlə oxudunuz və bu, bugünkü gün sizin xatirinizdə çox gözəl qalacaq. Eyni zamanda siz haradasa nəsə öyrənmiş oldunuz, haradasa Nizami Gəncəvinin hansısa bir məsəli sözü yadınızda qaldı. Buna görə hamınıza təşəkkür edirəm. Oxudunuz, gəldiniz, bizimlə işlədiniz, iştirak elədiniz. Çox sağ olun. Və indi isə gəlin oyunumuza başlayaq. Oyunumuz nədən ibarət idi? Deməli, bu qutu ki görürük. Bu qutuda siz deməli oxumusunuz simlar haqqında, Nizami Gəncəvinin ilin fəsilləri haqqında, sonra xeyir və şər haqqında müxtəlif nağıllar oxumusunuz və çox da çətin olmayan suallarımız var və burada eyni zamanda Nizami Gəncəvi haqqında da xırda suallar var, hansı ki sizin yaş qrubunuza uyğundur. İndi buradan deməli belə eləyək. Zəhmət olmasa sən qızım adı təqdim elə. Ağalarzadə Cəmilə. Zəhmət olmasa, deməli, onu belə belə danışırlar, çəkib deyə, sevinirlər. Belə indi, buradan zəhmət olmasa, əllər sal, birini götür. Belə sənin bəxti hansı sual çıxır? Baxaq görə, gəlin sualı elə bu Ağalarzadə Cəmiləni bir oxuyun. Deməli, sual belədir. Deyirlər, xəzinə gözdən uzaq olduqca qiymətli artır. Bu, məsəl, Nizami Gəncəvinin hansı hekayətindəndir? Deyəsən, demişdiniz ki, Bərdəyə gəlişindən sual verməyə bunu salıblar da, yəni o uşaqlar burada yoxdur, həm məsələ oxuyam. Deməli, deyirlər, xəzinə gözdən uzaq olduqca qiymətli artır. Gəlin, mən sizə kömək edeyim, bu sualı birlikdə tapaq. Olar. Deməli, deyir ki, çox əvvəlki zamanlarda bir dənə, deməli, bərdədə, indi sizdə açar sözlər olacaq da, Nüşadə adında bir gözəl qız, xan, şah qız yaşayarmış. Deməli, bərdə deyəndə, Nüşadə deyəndə yadımıza nə düşür? Bərdə. Bir dənə də şey var ki, İskəndər də Bərdəyə gəlir, bu təsadüfən bu Nüşabəni görür. İskəndər deyəndə yadımıza nə düşür? Xəmsədən biri. Xəmsədən biri, hansı? Afərin. Deməli, bu qız adını təqdim eləsin. Hazılı Sübhanə. Deməli, gəlin almışlayalım, dostumuzu. Sağ olun, qarabın.